Tovuz bayramı insanları köklərinə bağlayan qədim bir ənənədir. Bu bayram təkcə baharın gəlişini deyil, həm də həyatın yenilənməsini göstərir. Qışın soyuq və sakit günlərindən sonra baharın gəlişi insanlara yeni ümidlər verir. Təbiətlə birlikdə insanın ruhu da yenilənir sanki.
Bahar gəlir bizim azad ellərə. Nəğmə qonur dodaqlara, dillərə. Parlaq günəş meydan açır güllərə. Qaranquşun müjdəsidir Novruzun. Novruz bayramı adət-ənənələrlə zəngin bir bayramdır. Xalqımız bu bayramı böyük coşqu ilə qarşılayır. Qədim tarixi olmasına baxmayaraq, bu adət-ənənələr sevilə-sevilə həyata keçirilir. Bugün biz sizə ənənə boğçasını təqdim edəcəyik. Bu boğçada xalqımızın qədim adətləri gizlənir. Bayramlar bir neçə həftə əvvəl evlərdə bayram təmizliyi başlanır. Otaqlar sölgəyə salınır, xalçalar təmizlənir, pəncərələr yuyulur. Hamı birlikdə evi təmizləyib bayrama hazırlaşdırır. Qızlar, axı Novruz bayramı yaxınlaşır. Gəlin evləri yığışdıraq, şəkər bura, paxlava bişirəcəyik.
Novruz bayramı gəlir, ay uşaqlar sevinin, hazırlaşın yaxşıca milli paltar geyinin. Olsun senyorları, xoş gəlib çiçək çosa, əylənsinlər sizinlə, dönə vursunlar qosa. Çiçək kəsən hırcını, daha çiminə, evdə qova düşər, ocaqda qazan qaynar. Novruz bayramı günü qapıya baba düşər, baba hıpıqar tasan, dostlar mənə qüsər. Novruz bayramı açmışar, mami etanacı norqat, skora, nam blicat. Sana saklananı, ne sence yazdara, ayak başını gelsemze, oldu şendi desle bize. Novruz bayramında qohumlar və qonşular bir araya gələrək şəkər, bura, paxlava və qoğal bişirirlər. Birlik və yardımlaşma ənənəsini yaşadırlar. Qoğal qızı rəngi ilə günəşə bənzər, günəşə rəmzi sayılır. Şəkər, bura ay formasında olduğu üçün ayı xatırladır. Paxlava alava xatırladan görünüşü ilə bayramın istiliyini ifadə edir. Semənilər hər evdə düzülübdü yan-yana. Deyib gülüb şəllənək, aləm sevinclə dolsun, bu bayram gecəsində hər arzumuz şin olsun. Gəlin dostlar, gəlin yandır axşamı, dövrə vuraq şənlik eyləsin hamı. Çox yaraşır yurdumuza, elimizə bahar bayramı. Gəlin dostlar, gəlin yandır axşamı, şənlik eyləsin hamı, çox yaraşır yurdumuza, elimizə bahar bayramı. Hər tərəf əlvan geyir, naz eyləyir gül-gülə, sevənlər, sevilənlər seyrə çıxır əl-ələ. Deyib gülüb şəllənək, aləm sevinclə dolsun, bu bayram gecəsində hər arzumuz şin olsun.
Gəlin çıxaq meydana, bir yumurta döyüşək. Qoy başlasın meyxana, sazla sözlə döyüşək. Navuz gəlir, yaz gəlir, sevini bahar qızı. Naxma gəlir, saz gəlir, qarşılavaq bir yazı. Torbalara pay qoyaq, atışın peri bayaçaq. Güləş oynayaq, üzə qırışın şəhadət. Dər yolunu bağdadı, yandırı bir tamam. Tonda arsızdır, teveri daşıdır. Yaşıllaşıb yenədə, təbiət cübüşə gəlir. Nə xoşdur vətənimə, bayramlar qoşa gəlir. İlahı çərşənbəli, bir başqadır dölmanı. Əski düydadan gəlib, onun sözü soraqdır. Gəlib Navruz bayram, sevinir gəlirəm. Keç aldılar pahlava, çol qarı yeməli. Bayramları sultanə, ancaq sənə deməli. Gəlin, uşaq atımızdan ölçsün deyə ki, uşaq qalsın, dağılaşsın. Edaq qoyar cəməli, arzu ateşə açır. Təşəddürü cəməli, sədəməli uzarsın. Novruz gəlir yurduma, yer, göy necə şad olur. Küskün düşən ürəklər, könüllər abad olur. Novruz bayramında Kosa və Keçəl ən sevilən obrazlardandır. Kosa qışın gedişini, Keçəl isə baharın gəlişini simvolizə edir. Onların şən zarafatları, musiqi və rəqsləri insanlara xoşbəxtlik bəxş edir. Bu qədim adət insanlar arasında birlik, bolluq və yeni başlanğıc arzularını yaşadır. Ona görə də Kosa və Keçəl Novruzun ən rəngarəng simvollarından hesab edilir. Dallı dallı baharlar baharlar, güller güller mübarek. Baksanıza gül olsun bülbül olsun. Yağ olmasa niye parası, evdekiler sağ olsun, evdekiler sağ olsun. Hanımlar ayağa kalksın, çocuğa pay getirsin. Bir mənə pay ver da. Yox, istəmirəm. Bir mənə pay ver da. Bir mənə pay ver da. Vermirəm. Keçər, bir vuracaq. Nə daha çoxsa? Həbərim var, bu tamam bizə pay vermir. Necə yəni verməz? Vermir da, vermir. İndi nə edək? Qoş gələşəm. Aha, tapdım. Mənim bir dənə dostum var. Onun da adı Keçi. Gəl onu çağıraq. Zəhməti içində hörməti çoxdur. Keçi. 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 Ay Keçi. Keçi. Keçiləri ipək keçi. Buynuzlar saman keçi. Bu çosa var ha. Səhəti azalar. Onun için bayılarsan. Lan, benim başım buynuzlarım üstü. Payı ver bana. Yok. Çoza, senden ne oldu?
Vay vay vay. Çarşana ne oldu? Keçəl, ay Keçəl, Kosaya nə oldu? Bayram payı yağa bilmədi, rəy getdi. Kosa, ay Kosa, ayıl, sənə nə oldu? Ay Kosa. Kosa, yaxşısan? Yaxşı. Kosa, ay Kosa, biz bugün uşaqlarla Novruz adətlərindən danışacağıq. Gəl sən də bizə qoşul. Sənə də bayram payı verərik. Eləmək lazım. Sırası Ekruasarı yansın ha evi şamı gelin Novruz bayramı. Evi sütüyor gelin Novruz bayramı. Uşaqlar, nə edirsiniz? Yumurta döşürler. Yumurta döşdürmək çox sevilən ədətlərdən biridir. Yumurta baharın və yeni həyatın rəmzi sayılır. Ona görə də Novruz süfrəsində xüsusi yer tutur. Biz yumurta döşərək həm əylənirik, həm də qədim ənənəmizi yaşadırıq.
Novruz bayramında pay istəmək üçün şal atılıb bacadan torba sallanıb. Şal adətən doğma adamların qapısına atılardı. Şalın arasına bayram payı qoyulardı. Müasir dövrümüzdə isə bu ənənə papaq atma ilə əvəz olundu. Burada ümumi məqsəd atılan papağı boş qaytarmamaq, Novruz nemətlərindən pay qoymaqdır. Beləliklə, hər kəs öz evinin ruzisini, şirinliyini bir-biri ilə paylaşmış olur. Czasy koszty nasze, pozwoli się wasze. Nowy Nowy Gод, on ci donizm sensen, korzystaj z dziecka socnego. Namry nie pamiętane, żadny na umuś. Nowy sen праздник. Evet ya, mahşerdi. Yaz gelip, bülbüle avaz gelip, Novruz gelip, yaz gelip. Xalq arasında geniş yayılmış adətlərdən biri də qulaq falıdır. Qulaq falı zamanı hər kəs ürəyində bir arzu tutur və bir evin qapısı arxasında dayanaraq eşitdiyi sözlərə qulaq asır. Əgər xoş və ümidverici sözlər eşidilərsə, arzunun bu il həyata keçiriləcəyinə inanır. Ürək açmayan sözlər eşidildikdə isə arzunun bu il baş tutmayacağına işarə edir. Biz isə təkcə Novruz bayramında deyil, ilin bütün günlərində evlərdən xoş və gözəl sözlərin səslənməsini arzu edirik. Çünki xoş sözlər və pozitiv əhval-ruhiyyə insanlara keçərək özləri ilə gözəl hadisələr gətirir. Uşaqlar, bu odunlar nə üçündür? Tonqal qalacaq. Novruz bayramında tonqal qatmaq ən qədim sevilən adətlərimizdən biridir. Tonqal işığın, istiliyin və yenilənmənin rəmzi sayılır. İnsanlar tonqalın ətrafında toplasalar, üzərindən tullanırlar.
və köhnə ilin ağırlıqlarına, geridə qoyduqlarına inanırlar. Mənənə birlik, ümid və bahar sevinci ifadədir.